İndi biz hal-hazırda kremlərin bişiririk və indi içliyini hazırlayacaq. Hər ikə bunu görəcəksiniz. İndi biz hal-hazırda krepin içliyini hazırlayırıq. Tavuğumuzu qovurduq, indi kök və soğan qovurduqdan sonra biberlərimizi əlavə edirik. Sosunu əlavə edirik və sosunu biraz qovurub üzərinə əlavə edəcəyik. Sosun tərkibi, siliçili sos, mamasita sos, worcester sos, zeytinyağı. İndi hal-hazırda krepdir, tərkibi toyuq krep və ət krepindən olur. Tərkibi toyuq filesi, rəngli biberlər, soğan, sarımsaq və göbələk də vurur. Hazır göbələyi istəyə görə vura bilərsiniz. Axırda hamısı bunlar pişdikdən sonra sosunu əlavə edirsiniz. Krepin birinci qədər pişirildi. Tərəvəzlərimizlə birlikdə toyuqlarımızı qovurduq və bu cür formada yığılır. Bu cür tanım şəkildə yığılır. Və bu cür qoyulur açıq hissəsinə, üz hissəsinə. Qanlas kipindir və istədiyiniz peynirlərdən əlavə edə bilərsiniz. Və sonda pendirin əriməsi üçün qoyuruq topqamıza. Pendir əriyəndə yeməyimiz hazırdır. Və krepimizi əlavə edirik.